Lənkəran şəhər bir saylı tam orta məktəb. 1975-ci ildə inşa olunan bina ötən müddət ərzində yararsız vəziyyətə düşüb. Heydər Əliyev fondu tərəfindən yeni tədris ili üçün burada əsaslı təmir bərpa işləri görülüb. 840 şagird üçün nəzərdə tutulan təhsil ocağı artıq istifadəyə verilib. Məktəbimiz bundan əvvəl çox yararsız vəziyyətdədir. Bütün uşaqlar sevinir eyni mənim şəkildə və çox sevinirəm bunun olmasına. Məktəbdə uşaqların daha rahat şəkildə tədris almaları üçün və təcrübə keçmələri üçün tən kabinetləri laboratoriyalarda yaradılıbdır. Biz hazırda fizika otağına daxil oluruq və burada göründüyü kimi müəyyən avadanlıqlar qurulub ki, uşaqlar burada daha əyani şəkildə öz dərslərini təcrübə şəkildə keçə biləcəklər. Məktəb bir korpusu 4, digərləri 2 mərtəbə olmaqla 4 korpusdan ibarətdir. Müasir tədris standartlarına cavab verən təhsil müəssisəsində qapalı idman zalı ilə yanaşı açıq idman meydançası da yaradılıb. Heç şübhəsiz ki, bu gözəl gündə, bu gözəl bayramda, bu gözəl təmir olunmuş binada biz müəllimlərin üzərində böyük məsuliyyət yaranır. Bugün əlbəttə ki, dövlətimizə, vətənimizə layiqli vətəndaşlar yetişdirməkdə əzimlə və necə deyərlər qürurla daima çalışdığımızdan da artıq şükürlər görməliyik. Heydər Əliyev fondunun yeniləşən Azərbaycana yeni məktəb layihəsinin daha bir ünvanı Ağstafa rayonunun Vurğun qəsəbəsi olub. Fond yeni məktəb binasının inşası üçün işləri bu ilin martında başlayıb. Təhsil ocağı 420 şagird üçün nəzərdə tutulub və 4 korpusdan ibarətdir. Bizim köhnə məktəbimiz demək olar ki, istifadəyə yararsız idi. Fən kabinetlərimiz çatışmırdı. Otaqlarımızdakı istilik şəraiti tənzimlənə bilmirdi. Amma yeni məktəbimizdə artıq bütün şərait təchiz olunubdu, təmin olunubdu. Heydər Əliyev fondu tərəfindən 1930-cu ildə inşa olunan Tovuz rayon aşağı Öysüzlü kənd orta məktəbi də əsaslı şəkildə təmir edilib. 360 şagird üçün nəzərdə tutulan təhsil ocağı 3 mərtəbə və 3 korpusdan ibarətdir. Mən 30 ildən çoxdur bu məktəbdə fəaliyyət göstərirəm. Çoxlu uğurlarımız olsa da, çoxlu nailiyyətlərimiz olsa da, amma məktəbin şəraitsizliyi, imkansızlığı, məktəbin deyək ki, odunla qızdırılması şəraitindən bizim çoxlu şagirdlərimiz başqa məktəblərə gedirdi. Şükürlər olsun ki, bu gün o istəyimizə, arzumuza qovuşduq. Bizim də belə gözəl məktəbimiz var. Məktəb zəruri avadanlıqla təchiz edilib. Həyətyanı ərazisində abadlıq və yaşıllaşdırma işləri də görülüb. Günay Sevinc, Al Məmməd Nəbiyev, Pərvanə Nəhmədqızı, Səkinə Bababəyova, ASTV Xəbər.